Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənin və fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycanlı yazın. İrəvan Azərbaycanla 5 sərhəd mantiqəsi açmaq istəyir. Ermənistan da dünyanın kəsişməsi layihəsini video çarxla təqdim edib. Axaraz xəbər verir ki, layihə Ermənistan, Türkiyə, Azərbaycan və İran arasında avtomobil, dəmir yollarının, boru kəmərlərinin, kabellərin və elektrik xətlərinin təmiridir təkitinsi və istismarı vasitəsilə kommunikasiyaların inkişafının erməni variantıdır. Baş nazir Paşinyanın ısrarla təbliğ etdiyi Dünyanın kəsişməsi adlı layihə Ermənistanla Azərbaycan sərhədində yol infrastrukturu üçün 5 nəzarət buraxılış məntəqəsi yaratmağı nəzərdə tutur. Bu layihədə Ermənistan öz ərazisindən keçən dəmir və avromobil yollarını bərpa etməyə hazır olduğunu bildirib. GD-dəki dünyanın kəsişməsi adı ilə Ermənistan hökumətinin təbliğ etdiyi bu layihə heç bir regional ölkə tərəfindən hələ ki ciddi qəbul edilməyib. İsrail səfirliyinə hücumla bağlı yeni mühüm məlumat, İranə bağlı terror təşkilatı. Xəbər verdiyimiz kimi, İsrailin Azərbaycandakı səfirliyinin binasına terror hücumuna cəhd edən şəxs tərkil silah edilib. Bu artıq neçinci belə cəhddir. Mövcud həm İsrail gərginliyinin davam etdiyi bir zamanda hadisənin arxasında İranın olması ehtimallarını artırır. İranla danışıqların getdiyi, prezidentlərin yenici görüşdüyü bir vaxtda bu olay suallar doğurur. Xatırladaq, Kimoze Telegram kanalı hadisə ilə bağlı maraqlı versiya səsləndirib. Kanal bildirib ki, Azərbaycanın İran'dakı səfirliyinə silahlı hücum edənin soyadı Hüseinzadə idi qeyd edilib ki, İsrailin Bakıdakı səfirliklərinə silahlı hücumu planlaşdırılan şəxsin də soyadı Hüseinzadədir. Bu təsadüf deyil. Hər iki terrorun Hüseyni Yun qruplaşması ilə əlaqəsi var, Moza bildirib. Xatırladaq ki, Hüseyni Yun terror təşkilatı kimi tanınır. Maraqlıdır, bu terror cəhdləri sonda baş tuta bilərmi? İran ona bağlı terror təşkilatları niyə məhz İsrailin Bakıdakı səfirlikini hədəf götürür? mövzü ilə bağlı qlobal infuansa danışan politoloq Qabil Hüseynli deyib ki, İran-Azərbaycan münasibətləri heç vaxt əvvəlki kimi olmayacaq. İki ölkə arasında münasibətlər hazırda normallaşma mərhələsinə daxil olub. Lakin bu proses yekunlaşsa belə Bakı ilə Tehran əvvəlki kimi münasibətlər sistemi qura bilməyəcək. İran az qala hər il sərhədlərimizdə təlim keçirir. Bu da azmış kimi Səhər telekanalı başda olmaqla Sepaha bağlı Telegram kanalları Azərbaycanı təhdid edir. İki ölkə arasında qarşılıqlı iqtisadi maraqlar var, bu baxımdan münasibətlər bir dəfəlik dayandırıla bilməz. Lakin siyasi münasibətlərdə etimadsızlıq davam edir. Xüsusilə rəsmi Tehranın Azərbaycanda dini ideologiya üzərindən apardığı yumşaq güc siyasəti Bakını narahat edir. Məs buna görə də Azərbaycan tərəfi ölkə daxilində vaxtaşırı İran agentura şəbəkəsinə qarşı əməliyyatlar keçirir. Hesab etmək olar ki, İsrail səfirliyinə hücum etməyə çalışarkən ya xalanan şəxslər də məhz ölkəmizdəki İran agenturasına bağlı Hüseyni ün terror təşkilatının üzvləridir. Ümumilikdə mən bu cəhdlərin yekunda nə iləsə nəticələnəcəyini düşünmürəm. Azərbaycan da diplomatik korpuslar, səfirliklər yüksək səviyyədə mühafizə edilir. Azərbaycan xüsusilə bu məsələdə Viyana konvensiyasının tələblərini çox ciddi alır. İrəvan və Tbilisi-nin yeni anlaşması Bakiyə qarşı plan qurulur. Gürcüstan və Ermənistan müdafiə nazirləri İrəvanda iki tərəfli əməkdaşlıq planı imzalayıb. Bu razılaşma Fransanın Bastion Zirehli texnikasının Ermənistana Gürcüstan vasitəsilə aparılması faktı fonunda diqqət çəkir. Və mümkündür ki, Ermənistanın silahlandırılmasında Gürcüstan marşrutundan istifadə davam edəcək, hətta intensivləşəcək. İrəvan və Tbilisi də bununla bağlı rəsmi razılaşma əldə edir. Tbilisi'nin Bastionlar üçün tranzit olmasının Bakıda anlayışla qarşılandığı müşahidə edildi. Çünki Gürcistanın Avropa İttifaqına üzvlüklə bağlı namizəd statusunun təsdiqlənməsi gündəmdədir və Tbilisi bunu riski atmak istəməyib. Hərçənd proses təhlükəli miqyas alacağı təqdirdə Bakı anlayışla qarşılamaya da bilər, xüsusilə hərbi texnikanın daşınmasının intensivləşməsi və hücum silahlarının ötürülməsi fonunda. Müdafiə nazirlərinin imzaladığı iki tərəfli əməkdaşlıq planı bunun baş verəcəyi gözləntisini ön plana çıxarır. Qara Qabğdan gedən ermənilərə İrəvanda iş vermirlər. Könüllü olaraq Ermənistan'a köçmüş Qara Qabğ ermənilərinə İrəvanda münasibət bir mənalı deyil. Yeni Sabahaz xəbər verir ki, bu barədə Joqovurd məlumat yayıb. Qəzet yazır ki, Ermənistan'a gəlmiş Qarabağ erməniləri iş tapmaqda ciddi çətinliklərlə üzləşirlər və dövlət idarələri onlara çoxlu maneələr yaradırlar. Erməni nəşrinin məlumatına görə, Ermənistanın dövlət idarələrində və ya onların təbəliyyində fəaliyyət göstərən qurumlarda işə qəbul olmaq üçün siyasət testlər keçirilir. Onları işə qəbul olmaq istəyən şəxslərin peşəkar bacarıqları yox, siyasi yönümləri maraqlandırır. Onlar soruşurlar ki, nə iş görmüsən? Siyasi baxışların necədir? Ermənistanda baş verən son hadisələrə münasibətin necədir və əs, yəni Qarabağ ermənlərinin Ermənistanda fəaliyyət göstərən dövlət yaxud özəl qurumların sisteminə daxil olması üçün xüsusi bir qadağa olduğu açıq-aydın görünür. Demək olar ki, Ermənistan rəhbərliyi yalnız onların siyasətinə müsbət münasibət bəsləyən Qarabağlılara iş vermək qərarına gəlib və səlahiyyətlilər bunu heç gizlətmirlər. Ermənilər odu söndürüb külü ilə oynayırlar. Artsax parlamenti İrəvanda toplaşır. Bir neçə gün əvvəl qondarma Artsax parlamentinin 5 fraksiyasının üzvləri İrəvandakı separatçı rejimin nümayəndəliyinə toplaşaraq mövcud durumda necə davranacaqlarını müzakirə ediblər. Yeni Sabah az xəbər verir ki, bu barədə hərparakit məlumat yayıb. Nəşr yazır ki, görüşün əsas prioriteti parlament iclasının yaxın vaxtlarda keçirilməsi ilə bağlı oldu. Bununla bağlı bütün 5 qüvvə arasında siyasi konsensus var ki, yaxın vaxtlarda Milli Məclis inessiyası çağırılmalı və normal iş bərpa olunmalıdır. Hazırda onlar gündəliyi müzakirə edirlər ki, növbəti mərhələdə orada hansı məsələlərin yer alması dəqiqləşdirilsin. Deputatlar tərəfindən Ermənistan'a gələn Qarabağ Ermənlərinin sosial və digər problemlərinin həllinə üstünlük verilməsi də təklif olunub. Uzak görən Erməni analitiklər bu təşəbbüsü vəssiz adamların odu söndürüb küllə oynamasına bənzədiblər. Xatırladaq ki, sentyabr hadisələrindən sonra Ermənistana qaçaq separatçı Artsaq parlamentinin nümayəndələri bu görüşə qədər hər hansı bir iclas keçirməyib. Erməni analitiklərin fikrincə, qondarma Artsaq rejiminin İrəvana pənah gətirən üzvləri ilə Ermənistan hakimiyyəti arasındakı ziddiyyətlər fonunda onların hər addımı izlənilməkdədir. Separatçı qrupun rəhbəri Sambel Şahramaniyanın baş nazir Nikol Paşinyan və Ermənistan hakimiyyəti haqqında səsləndirdiyi bəyanatlardan sonra isə tərəflər arasındakı gərginlik bir qədər də artdı. İrəvanda hesab edirlər ki, Qondarma rejiminin prezidenti Sambel Şahramaniyanın 44 günlük müharibənin öyrənilməsi ilə bağlı Ermənistan parlamentində yaradılan komissiyada istintaqa dəvət edilməsi hakimiyyət tərəfindən aparılan depressiya siyasətinin təzahürüdür. Çivi onu da əlavə edib ki, Samuel Şahramanyan 44 günlük müharibənin şərtlərini araşdıran komissiyada sonuncu dindirilən şəxs olmayacaq. Qəzetin məlumatına görə, bundan sonra komissiya özünü buraxmış Artsax Müdafiə Ordusunun keçmiş komandanı, 44 günlük müharibə iştirakçısı və müharibədən sonra ittiham olunan Cəlal Arutyunyanı da xəbərdar etmək qərarına gəlib bildirilib ki, komissiya sədri Andranik Kotaryan komissiyanın işini Cəlal Arutyunyanla yekunlaşdırmaq qərarına gəlib və komissiyanın fəaliyyət müddətinin başa çatması dekabrin əvvəlində elan olunacaq. Bundan sonra hesabat 2 ay ərzində parlamentə təqdim olunacaq. Xatırladaq ki, Şahramanyan noyabrın 24-də istintaq komissiyasına gedəcək. Ermənistan müxalifəti komissiyanın fəaliyyət müddətinin avqustda başa çatdığını, hazırki hərəkətlərin isə səlahiyyətlərini aşdığını iddia edir.